Bugün milli qəhrəmanımız General Polad Həşimov və Polkovnik İlqar Mirzəyevin vəfatından bir il keçir və xalqımız böyük qürur və fəxarət hissi ilə milli qəhrəmanlarını anır. Qeyd edim ki, onlar 14 iyul səhər saatlarında Tovuz istiqamətində gedən döyüşlərdə qəhrəmancasına ön xəttdə şəhid olublar. Tovuz döyüşlərində alovlanan qisas 44 günlük müharibədə şanlı tarixi qələbə ilə alındı. Ordumuz milli qəhrəmanlarımızın qanını yerdə qoymadı. Bu günləri onların ruhu şaddı. Çünki uğrunda canlarını fəda etdikləri torpaq azaddı. Bu xalqın iradəsi, əzmi və neçə-neçə qəhrəman poladlar, ilqarlar yağı düşmənə layiqli cavab verdi. Xalqımız tarix yazan bu qəhrəman övladlarını hər zaman böyük qürurla anacaq. Çox qürurla deyə bilərəm ki, biz şəhidlərimizlə fəxr edirik. Onlar bizim başımızı uca elədilər. Polad Həşimovun simasında. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Allah valideynlərinə səbir versin. Onlar qürur hissi ilə anırıq. Hər zaman onları ziyarət etmək lazımdır. Çünki onlar bizim qəhrəmanlarımızdır. Onlar Qarabağın alınmasında iştirak ediblər. Yaxından döyüşdə iştirak ediblər. Polad Həşimovun şəkilidir. Yəni, düzdür, rəssam deyiləm sadəcə, ancaq bacarıram da belə deyək. Biz qəhrəmanlarımızı sevirik, onları yad edirik, onları yad etdiririk. Allah, uca Allahdan onlara rəhmət diləyirəm. Cəmi şəhidlər bizim üçün heç vaxt unudulmayan şəxslərdir. Başda Polad Həşimov olmaqla hər şey onda başladı. Biz bunu keçən ildə bildirdik və Azərbaycanın çox güclü, çox cəsur döyüşçülər var. Allah şəhidlərimizə rəhmət eləsin. Düzdür, çox çətindir, amma qürur hissinə gəlirik, anırıq şəhidlərimizi, yad edirik. Doğmalara, yaxınlara milli qəhrəmanlarımızın uşaqlıqdan ruhlarında döyüşkənlik olduğunu deyirlər. Həyatları tamamən hərbə bağlı olub. Bugün onların qəhrəmanlıqlarını nəinki əzizləri, qohumları, bütün xalq danışır. Mərdliklərindən, şücayətindən, yaddaşlara həkk olunan nur üzlü təbəssümlərindən. Bir sözlə, onlar igidlikləri ilə könüllərdə əbədi taxt qurdular. 28 il ömrün hərbiyə verdi. Dağda yatdı, daşda yatdı, torpağın üstə yatdı. Çətin elə bir ömrü yaşamaq, hərbi ömrü yaşamaq. Amma o sevə-sevə yaşadı hərbi həyatı. Özüm tərifləməyə xoşlamazdı, öz eləcəkləndiməzdi. Özünə söhbət eləmişəm mən. Axırıncə çox söhbət eləmişdi onunla. Çayçıda oturub mürəbbəli çay içdiyi. Sonra işte gülümsəyirdi, gülümsə-gülümsə cavab verirdi. Elə bir aprel döyüşlərinə söhbət eləmişdi. Amalları torpaqlarımızı azad görmək idi milli qəhrəmanlarımızın. O zəfər tarixi məhz Polad Həşimov, İlqar Mirzəyev kimi mərd oğullarımızın iradəsi sayəsində yazıldı. O yumruqlar dəmir yumruğa çevrilərək düşmənə sarsıdıcı zərbələr indirdi. Bir ölər, min dirilərək deyimini bir daha təsdiq edib torpaqlarımızı düşmən tapdağından azad etdi.